Hər kəsə salam. Bugün haqqında danışacağımız mövzu fədakarlıqdır. Düşünürəm ki, həm özümüzdə, həm başqalarında bu fədakarlığı anlayaraq həqiqətən də bir çox fərqindəliklər əldə edə bilərik və bu fərqindəliklər bizə daha yaxşı yaşamağa, daha keyfiyyətli yaşamağa kömək edə bilər. Ona görə də bu videonu hazırlamaq istədim və həqiqətən sizdən bir şey paylaşım. Uzun müddətdən sonra Azərbaycanda video hazırlamaq, bu divanda, bu otaqda video hazırlamaq çox yaxşı təsir eləyir. Keçin mövzumuza. Fədakarlıq deyəndə ilk ağlıma gələn şey nədir? Məsələn, fədakarlıq deyəndə mənim ağlıma ilk olaraq fədakar ana obrazı gəlir. Hansı ki, bizim cəmiyyətimizdə, Azərbaycan cəmiyyətində deyək ki, uzun müddət çox sağlam, çox düzgün qəbul olunub, standartlarımız olaraq hətta deyərdim qəbul olunub və çox qiymətləndirdiyimiz bir obraz olub. Hətta şeirlər buna uyğun yazılıb. Və sər və sər bunu çox yaxşı bilirik əslində. Amma müşahidə elədiyim qədər ilə axır bir neçə ildir ki, bizim şuurumuza deyərdim, fərqli düşüncələr daxil olub. Nə mənada? Biz artıq sorğuluyuruq, biz artıq fədakarlıq mövzusu, əslində bir çox mövzusu, amma içində də fədakarlıq mövzusuna fərqindəliklər gətiririk sorğulamaqla. Düşünürük bunun üzərinə, hansı ki, həqiqətən çox sevindirici haldır. Fədakarlıq təkcə ana ilə, ananın fədakarlığı ilə olmur. Fədakar qızlar, fədakar qadınlar, fədakar uşaqlar. Bir insan fədakardırsa, başqalarına yönəlikdirsə, bunu çox qiymətləndiririk. Və bu əslində heç bizim də düşüncəmiz deyil, nəsildən nəslə keçən bir şeydir. Hətta buna aid video hazırlamışam, o videonu da burada bir yerlərə yerləşdirərəm. Əvvəl biz cəm halında yaşayırdıq, qrup halında yaşayırdıq və onun üçün biz anlayışı daha öndə idi. Bütün prioritet biz anlayışına yönəlmişdi. Bu çox qədim zamanlardan bugünümüzə qədər davam edirdi hətta. Amma indi elə dönəmdəyik, keçid dövründəyik əslində qrup anlayışından, cəmiyyət anlayışından hətta deyərdim, daha çox fərd anlayışına, daha çox şəxsiyyət anlayışına keçid eləyirik. Təbii ki, bu keçidi eləyəndə sağlam mən anlayışı ilə egoistliyi, yəni ancaq mən anlayışını qarışdırmağımız çox təbiidir, çox normaldır. Ona görə də bu videoları əslində çəkirəm, bundan əvvəl də çəkmişəm, bu videonu da çəkirəm ki, bu barədə fikirlərimizə aydınlıq gətirilsin və biz özümüzü başa düşək, özümüzü anlayaq. Burada baş verəndə əslində bizi qorxuya salan bir şeydir. Fədakarlığı buraxmaq bizi qorxuya salan bir şeydir. Çünki fədakarlıq əslində çox dərinlərdə, bilirsən nə ifadə eləyir? Mən sənə sevgimi və sənə hörmətimi sübut eləməyə çalışıram. Fədakarlıq əslində bir sübutdur. Mənim sənə göstərmək istədiyim, amma heç cürə görəcəyi və inanmadığım bir sübutum da əslində. Onsuz da inanmıram deyə sübut eləməyə davam edirəm. Məsələn, mən öz uşağımı sevirəmsə və ona fədakarlıq edirəmsə, aşırı bir şəkildə ona sevgi verməyə çalışıramsa, mən əslində öz şuur altında inanıram ki, uşağım mənim onu nə qədər çox sevdiyimi başa düşmür. Budur məsələ. İndi mən bu misalı verdim. Sən özündə fikirləş. Kimə fədakarlıq eləyirsən və kimə nəyi sübut eləməyə çalışırsan fədakarlıq eləyərək? Qrupdan, yəni cəmiyyət halından, toplum halından tək fərd, şəxsiyyət halına keçməkdən danışdım. Və bayaq da dediyim kimi, biz əslində sağlam mən, yəni birinci mən, sonra sən bu sağlam şəxsiyyət anlayışdır bu arada. Bununla həmişə mən, yəni egoistliyi qarışdırırıq. Və burada fədakarlıq işinin içinə keçəndə, əslində biz özümüz də bilmədən topluma, cəmiyyətə, bu bizim ailəmiz ola bilər, bu bizim ətrafımızdakı insanlar ola bilər, yəni ətrafımız ola bilər. Biz onlara əslində bunu deməyə çalışırıq. Fərd olmaq məni çox qorxudur. Mən anlayışına sahib olmaq məni çox qorxudur. Mən olmağa çalışarkən birdən sən orada olmarsan, gəlin özümüzü sorğulayaq. Sənin orada olmağın mənə niyə lazımdır? Və yaxud da onun orada olmağı sənə niyə lazımdır? Sən nəyə görə ona nə isə, yəni tutalım ki, sevgini və yaxud da dəyəri sübut eləməyə çalışırsan və onu orada saxlamağa çalışırsan, niyə? Onun səni tərk eləməyindən qorxursan, niyə? Bu suala cavab verməyi istəyirəm əslində. Xüsusi yazmağa ehtiyacın yoxdur. İlk ağla gələn cavab, sənin bu suala verdiyin cavab da əslində. Hansı ki, bu cavab səni müxtəlif cürə hissələtdirə bilər. Və burdan yola çıxaraq, fədakarlığı əslində insanları məmnun etməyə bağlamaq istəyirəm. Çünki çox böyük bir əlaqəsi var. İnsanları məmnun eləməyə çalışan insanlar əslində fədakarlıq eləmək ehtiyacında olurlar. Başqa sözünü desəm, əgər kimisə fədakarlıq
Yəni kiməsə fədakarlıq eləməyə çalışırsansa və yaxud da kimsə fədakarlıq eləyirsə, əslində fədakarlıq elədiyi insanı məmnun eləməyə çalışır. Və biz başqaları məmnun eləməyə çalışırıqsa, onun da altında çox dərin səbəblər yatır əslində. Mən niyə bir başqasını məmnun eləməyə çalışım? Mən niyə bir başqasına uyğunlaşmağa çalışım? Bütün bunların çox dərindəki kökü mən tərk olunmaqdan qorxuramdır. Bəli, tərk olunmaqdan qorxursan əslində. Və bu yerlərin sorğulamaq lazımdır sanki. Niyə tərk olunmaqdan qorxuram? Nə vaxt tərk olunmuşam, kimin tərəfindən tərk olunmuşam. Hər kəsdə bunun yaşanmışlığı çox müxtəlifdir. Bəzilərimizdə anamız bizi qoyub gedib və yaxud da bizi kiməsə əmanət edib, hansı ki biz orada yaxşı yaşanmışlıqlarımız olmayıb. Bəzi yaşanmışlıqlarda biz 10 uşaqdan 4-cüsü olmuşuq və özümüzü heç bir şəkildə dəyərli hiss eləməmişik. Bəzi yaşanmışlıqlarda atılmışıq, məsələn, körpələr evində böyümüşük. O qədər müxtəlif yaşanmışlıqlar ola bilər ki burada. Amma günün sonunda, yenə deyirəm, əgər insanları məmnun etməyə çalışırsansa və yaxud da fədakarlıq eləməyə çalışırsansa, tərk olunmaqdan qorxursan. Bu arada bu videonun lap başına dediyim toplumdan əslində mən anlayışını keçiddə də özün göstərir. Şur altıdır bu arada bu. Toplumdan mən anlayışını keçid eləyərkən toplumun məni tərk eləyəcəyindən çox qorxuram əslində. Çünki niyə? Yəni Bu arada insan sosial varlıqdır. İnsan ümumiyyətlə tərk olunmaqdan çox qorxur. Yəni, mən anlayışımı belə qurban verərəm, təki tərk olunmayıb. Məsələ budur. Yəni, mən anlayışına keçid eləyərkən, doğrudan da yanımda olmağına ehtiyac duyduğum insanların məni tərk eləməyin istəmirəm. Və nəinki istəmirəm, onları məmnun eləməyə çalışıram ki, mən burada işimi görüm, amma sən də mənim yanımda ol. Tərk olunmağa gəlincə isə bunun özü çox böyük mövzudur, çox ayrı mövzudur. Əgər tərk olunmaq deyə bir yaşanmışlığın varsa, bunu mütəxəssislə birbaşa işləməyi məsləhət görürəm. Çünki tərk olunmuşsansa çox güman ki, orada tamamlanmamış ehtiyaclar var, orada sıxışıb qalmış hisslər var, orada ilişmiş duyğular və düşüncələr var. Onlar bir-bir açığa çıxmalıdır, onlar ilmə-ilmə işlənməlidir əslində. Ona görə mütəxəssisə müraciət eləməyi çox-çox tövsiyə eləyərdi. Tərk olunmaq bizim üçün hazırda başqa bir videonun mövzusu olsun, amma indi əgər tərk olunmaqla fədakarlıq mövzusunun əlaqəsinə baxarsaq, orada bir şey isə çatdırmaq istəyirəm. Deməli, məsələ nədir? Fədakar insanlar ən çox tərk olunan insanlar sırasındadır. Bunun səbəbi bilirsən nədir? Biz hər nə qədər sosial varlıq olsaq da insan olaraq, mən anlayışı olmayan insanlara hörmət eləmirik, hörmət eləyə bilmirik. Bu, bizim əlimizdə olan bir şey deyil. Biz o vaxt başqasına hörmət eləyirik ki, biz onun şəxsiyyətini görə bilirik. Çox paradoksal haldır, yox? Bir tərəfdən mənimizi, o sağlam mən anlayışını qazanmağa çalışırıq, amma burada tərk olunmaqdan qorxuruq. Birdən mən anlayışım olar və mən olaram və onlar məni tərk eləyərlər deyə. Bir tərəfdən də əslində mən anlayışdan imtina eləyəndə və özümü onlara həsr eləyəndə bu səfərdə baş verən şey yenə də onlar məni tərk eləyirlər. Çünki yəni məni olmayan insana da hörmət eləyə bilmirlər. Burada hər nə qədər paradoksal görünən bir hal olsa da əslində vəziyyət çox balansda da, çox nizamdadır. Bilirsən nəyə görə? Çünki sən mən anlayışın və yaxud da şəxsiyyət və yaxud da fərd anlayışın, sağlam mən anlayışın qurmağa çalışanda, əgər bu fədakarlıq hissi ilə insanları məmnun eləmə, birdən onlar məni tərk eləyərlər düşüncəsi və bunun bərabərində gətirdiyi hisslərlə gəlirsə, sağlam mən anlayışını yanlış başa düşmüsən, sağlam mən anlayışın əslində eqoistliklə qarışdırırsan özündə bilmədən. Niyə? Çünki əgər sən düşünürsənsə ki, mən olmağa çalışacağım və onlar məni tərk edəcəklər. Əslində burada mən, ancaq mən düşüncəsi girir ortalığa və istər-istəməz burada eqoistlikdən söhbət gedir. Amma sağlam mən anlayışında, sağlam mən anlayışı ətrafımızdakı olan insanlarla bərabər şəkildə var olan bir şeydir. Yəni, mən varam, amma sən də varsan. Sən varsan və mən də varam. Bu elə bir şeydir ki, yəni, hər kəsin şəxsiyyətinə sanki yer var. Ona görə də sən sağlam şəkildə mən anlayışı yaratmağa çalışarkən, bu yerləri sorğulayarkən, bu yerlərin üzərində işləyərkən, yəni mən öz üzərimdə işləyirəm, amma eyni zamanda səni də şəxsiyyətini qəbul edirəm, bu yerlərin üzərində işləyərkən avtomatik olaraq
Mən düşünmürəm ki, onlar məni tərk edəcəklər. Məsələn, mən öz şəxsiyyətim üzərində işləyirəmsə, mən kimliyimi tapmağa çalışıramsa, burada avtomatik olaraq, əgər mən sənin də kimliyi və hörmət edirəmsə, bilirəmsə ki, sənin də kimliyin var. Bunu sən bilə də bilərsən, bilməyə də bilərsən. Avtomatik olaraq, bilirsən nə yaranır? Balans. O mənada ki, mən öz kimliyim üzərində işləyirəm, amma eyni zamanda sənin kimliyinlə də əlaqəm var və icazə verirəm, sən də öz kimliyinlə, başqa sözlə desəm, özünlə əlaqən formalaşsın. Ona da bir münasibət olaraq yaxınlaşasan və bizim həm öz kimliklərimizin əlaqəmiz olur, həm də bir-birimizin əlaqəmiz olur ki, onsuz da sağlam cəmiyyət əslində budur. Hər kəsin birinci özü ilə, sonra digərləri ilə əlaqələrinin olduğu bir cəmiyyətdir. Bunu anlayanda, yəni mən özümlə olan münasibətim, fərdində bunu nəzərə tuturuq əslində, özümlə olan münasibətin üzərində işləyirəm, amma eyni zamanda ətrafımdakı insanlarla da əlaqə qururam. Yəni, mənim özümlə qurduğum münasibət var, bir də əlavə mənim insanlarla, ətrafımdakı insanlarla, toplumla, cəmiyyətlə qurduğum bir münasibət var. İkisi çox fərqli münasibətlərdir. Bunun ya biri, ya da digəri olmaq məcburiyyətində deyil, hər ikisi eyni anda var ola bilərlər. Hər ikisi sözünü dedim, bilirsiniz nə yadıma düşdü? Milyoner Ağlın Sirləri adında bir kitab var və orada milyonçuların bir düşüncə tərzlərini danışır, amma bir düşüncə tərzi xüsusilə önəmlidir. Ya bu, ya da o yox. Hər ikisi ola bilər. Hər ikisi haqqında düşünə bilərsən şəklində izah olunur bu orada. Çox qəşən kitabdır. Çox məsləhət gördüyüm, tövsiyə elədiyim kitablar sırasındadır. Amma dediyim kimi, hər ikisi düşüncə tərzinə keçə bilər ya əslində. Özümlə münasibətim var və eyni zamanda digər insanlarla da münasibətim var. Bu hissələri anlayanda, doğrudan da anlayanda və məsələyə bu tərəfdən yaxınlaşanda görürsən ki, sən nəyisə qurban eləmək məcburiyyətində deyilsən əslində. Yəni, nə özünü qurban eləmək məcburiyyətində deyilsən, nə cəmiyyətlə olan əlaqəvi qurban eləmək məcburiyyətində deyilsən. Yəni, çünki sən onların varlığını qəbul edirsən və bilirsən nə baş verir. Sən onlara özünü sübut eləmək, daha doğrusu öz sevgivi, onları sevdiyivi, onlara dəyər verdiyi və onları itirmək istəmədiyi və sübut eləmək məcburiyyətində qalmırsan. Çünki birinci özün, özünə inanırsan ki, həqiqətən də onları sevirsən və sənin öz üzərində işləməyin digər insanlarla münasibəti və təhlükə deyil. Düşündüyün əksinə, insanlar adətən orada olurlar. Yaxınların, ətrafın adətən orada olur. Sadəcə, mənim müşahidə elədiyim qədər insanlar bir-birinə necə ünsiyyət qurmağın lazım olduğunu da bilmir. Əslində, bu barədə mən çox müsbət düşünürəm. O mənimdə ki, artıq cəmiyyət irəliyir, fərqindəliklər qazanırıq və bu mövzuya da aydınlıq gətirərik. Bu arada, münasibətlərdə düzgün əlaqəni necə qurum adında workshopum olacaq. Workshoplar 1 saat davam eləyən görüşlər də əslində Instagram üzərindən. Həmin bu workshop keçən vaxtı orada da ola bilərsiniz. Məsələn, sabah saat 10-dakı workshopa qoşula bilərsiniz. Aşağıda nömrə qeyd eləyəcəm. Və yaxud da sonradan izləyə də bilərsiniz, sonradan əldə edə də bilərsiniz bunu. Canlı olaraq orada olmağımız, yəni Instagram üzərindən orada olmağımız əslində ona görə xeyirdir ki, orada sizin suallarınıza cavab verirəm və bu suallar ətrafında workshopu keçirirəm. Bütün bu mövzuya əlavə olaraq, yəni bütün bunları deyək ki, anladın, həzmələdin, ruhunda bir yerlərə qoydun, əlavə olaraq bir şeyi diqqətində saxla. Güclü şəkildə tərk olunmaq deyə bir yaşanmışlığın varsa, onun üzərində ayrıca işlə. Mən də növbəti videoların birində məhz bu mövzuya yer verəcəm, çünki düşünürəm ki, çox geniş yayılmış mövzulardan biridir və çox çaşdırıcı mövzulardan biridir, əslində çox da yara verən mövzulardan biridir. Mən də bu haqda fikir bildirməyə çalışacağım, amma sən mütəxəssisə müraciət eləməkdən çəkinmə. Çünki ümidsiz gördüyün hər şeyin əslində çox sadə həlli ola bilir. Sən hazır olanda hər şey sənə gəlir, bunu unutma. Mənim demək istədiyim şeylər bu qədər. Özünə yaxşı bax, gözəl yaşa, gözəl həyatlar.